Bakı şəhərinin Səbail rayonunda 3 mərtəbəli yaşayış binasında yanğın olması barədə məlumat daxil olub. Lent AS Fövqəladə Hallar Nazirliyinin saytına istinadən bildirir ki, məlumat daxil olduqdan dərhal sonra FHŞ-nin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırışı üzrə cəlb olunub. İlkin məlumata əsasən pilləkən qəfəsində elektrik lövhəsi yanır. Hal-hazırda yanğın söndürmə işləri davam etdirilir. Əlavə məlumat veriləcək.